Soy Production'ın təqdimatında. Ne var orada? Dostum bozbaş ver burada. Dedi. Azık mı arası? Ada yok ne azık. Parta parta. Azerbaycan'dan kırağa düş aşağı özü boyunu. Kitara. Kitara. Tamamıyla doğruluk. Fantan! Ben! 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 Kaçtır da lan! Teşekkürlerimizi bildiririk. Her vaxtınız seyir olsun değerli dostlar. Biz izleyen tamaşaçılar. Biz yine geldik ki yarışaq, yarışaq. Çünkü hayatımız elə başdan ayağa yarışdı. Elə yarışmamız var ki sonunda mükafat bizi qane edir. Elə yarışma var ki orada elə mükafatsız da qalırıq. Ama en büyük mükafatımız da sizin bize olan sevginiz ve alqışlarınızdır. Bugün de çok değerli dostlarımız toplaşıblar ki yarışsınlar. Ve hatırlatmak istedim ki yarışan komanda iki komanda arasında yalnız bir komandanın üç üzvü. Gördüğünüz kimi bizim değerli sponsorumuz Baku Elektronikstən bu 50 manatlık kuponları elde edecekler. Üstelik diğer hediyemiz de var. Onu da verişin sonunda biz mütləq şekilde onlara təqdim edəcəyik. İndi isə bilmək istəyirəm komandalar hazırlar. Komandanın adı var mı? Var. Nədir o komandanın adı? Sahillər komandası. Sahillər. Şahin. Hayır, bu sahillər. Nə çox sahil. Şahillər komandası. Şahin. Bəli. Marağıdır. Şahin. Yırtıcı olur şahinlər. Ehtiyatlı olun. Sizdə komanda. Biz belə məsləhət gördük ki, bugün komandamızın adını siz təyin edirsiniz. Bəli. Qartal. Qartallar komandası. Yaxşı, belə qartallar. Biz deyək, bir mübarizə ola bilər. Şahinə qarşı mücadilə etmək. Beləliklə, qartallar komandası şahinlər komandasına qarşıdır. Və qartallar komandasında baş qartal. Baş qartal, dəyərli dostumuz, müğənni Habil Əhmədov salamlayıram, xoş gəlib, səfa gətirib. Və bütün planları cızıb, hansı işləri görmək lazımdır, o planı cıza biləcək. Əsasən xanımlar cızır da planlar, hər hansı bir mübarizədə işlər yerinə yetirir. Və bizim model xanımımız Adilə xanım Məhmədli, xoş gəlib, səfa gətirib, sizi görməyimizə şadıq. Və nəhayət ki, komandanın vuran qolu, əsas bəli, vuran qolu, müğənnimiz Rövşən Rakimoğlu da salamlayıram, xoş gəlib. Deməli, Qartallar komandası hazırdır. Hazır. İndi isə Şahinlər komandasının baş şahini. Nigar xanım, xoş gəlib, səfa gətirib. Sizi görməyimizə çox şadıq. Burada iki nəfər plancıdan, bir nəfər icracı var. İşin çətin olacaq. Çox. Bir də bax, onu düşünməyə başla ki, ikisi əmr edəcək, bir nəfər yerinə yetirmək məcburiyyətində qalacaq. Və ikinci bizim dəyərli dostumuz, müğənnimiz Mürələm Mürtəlli. Xoş gəlib, səfa gətirib. Və bir müğənnimiz də var ki, o bu əmrlərə möhür qoyacaq. O da Elnura xanım Mehdiyeva. Xoş gəlmişsiniz. Hər birinizi salamlayıram və hər birinizə uğurlar diləyirəm. Yarışa hazırıq mı? Sən artıq bir dəfədən yarışıb gəlirsən. Özdə qalib olmuşam. Orada da qalib olmuşam. Sən yəni ancaq qalib olursan. Və ancaq qalib. Orada olub, burada uzacaqam. Görək. Hazırıq mı? Birinci oyunumuza hazırıq mı? Amma burada oynamaq lazımdır. Qalib olmaq üçün yarışmaq lazımdır. Yola verdinizsə uzacaqsınız. Hazırıq. Elə isə birinci oyunumuzu həmən başlayaq. Neyəcək? İki nəfər züvəni saxlayır, bir nəfər paltar sərəcək. Daha səliqəli sərilən paltarları sayacaq. Neçə dənədir? Onları hesab alacaq. Səliqəsiz asılan paltarları saymayacaq, hesaba almayacaq. Sıralama yoxsa... Sıralama, dəqiq. Tərtəmiz sıralama olmalıdır. Üst-üstə olmaz, bəli. Üst-üstə olur, o vaxt olur ki, artıq paltar çox olur. İftə yeri olmayanda analarımız üst-üstə də atırdı, atalarımıza deyilirdi. Neysə. Hazırım, ipi kim tutacaq? Kim paltar sərəcək? Kim sərəcək, sadəcək, öz aramızdan. Sərəcək paltar, məcbur qalıb. Sağa baxaq olun. Elə isə buyurun.
90 saniye vaxtımız var. Kənarda dayananlar istiqamət verə bilərik ki, düz tutmamısan, düz asmırsan. Diqqət, əyləndə paltar ehtiyatlı olun, başınızı görürsün. Kanı göstərəcəksiniz. Vaxt getdi, paltar... Stop, stop, stop. Paltarı qoyduq yerinə. Paltarı qoyduq yerinə. Bəli. Mən belə baxıram ki... Bir dənə bu, yəni bir dənə doğru aslan budur. Bir də isə bu biraz belə. Ha, yox, o da deyilmiş. Bu daha səliqəlidir. Bəli, bura daha səliqəli və külək əssə paltarlar... Düşməz. Üçü də düşürdü, düşürdü. Beləliklə, bu oyuna görə, bu oyuna görə, hər astığınız paltar bir top sayı hesabı olunur. Üç topunuz var. Və neçə xal veririk? 10 xal da veririk komandaya bu oyuna görə. 10 xalınız, üç topunuz var. Sizdə isə 0 xal, 0 top. Bəli, dəyər dostlarımız, bu oyun çox maraqlıdır. Sushi yemişsiniz, bilirəm. Hər kəs sushini sevir, sushi yeyir. Yeyirsinizmi, xoşlayırsınızmı? Bəli. Deməli, belə, nə edəcəyik? Bu çubuqla bu şəkildə götürüb bunu aparacaq. Qoyduq. Geri qayıtdığımız zaman digər komanda yoldaşımızın çubuğuna toxunuruq, o gedir. O qayıtdıqdan sonra sizə toxunmalı çubuğa, o gedir. Apardığımız zaman vacib olan bunu bu şəkildə aparsaq sayılmır. Əlimizə toxunmasın. Və bir əllə onu aparıb ikincisini, yəni bax, bunun üzərinə qoymaq lazımdır. Bu şəkildə düzürük ta bura qədər. Sona qədər oynayırıq. Sona qədər oynayırıq. Çalışın ki, bunu yığdığınız zaman dağıtmayasınız. Vaxt 90 saniyə. Dağıtdıysa, dağılanların hamısını yığmalıyıq, sonra geri dönməliyik. Beləliklə, 90 saniyə vaxt getdi. Buyur. Bye-bye, dear.
Təşəkkürlər. Stop. Əyləşə bilərik. Əyləşə bilərik. Bəli, bəli, əyləşirik. Pis deyildi. Yaxşı idi. Və neçə dənədir? 1, 2, 3, 4, 5, 6, 7 dənə var. Bu deməkdir ki, 7 toplulik olacaq. Əgər olardı, 8 olmayacaq. 90 saniyə, bax. Getdi. Çox vaxt idi Nigar, ona görə də vaxt bitdi. Əyləşirik. 1, 2, 3, 4, 5, 6 dənə oldu. Özümüzü alqışlayaq da. 6 dənə oldu. 6 topu yazdıq hesabımıza. Üstəlik 15 halı da yazdılar. Hesab 10, 15 və top sayı 3, top sayı 7. Elə deyil? Bəli. Yaxşıdır, yox. Qartallar özlərini göstərdilər. Beləliklə, eyni söz hər komandanın hər bir üzvünə göstərilir. O sözü oxuyuruq. O sözün özünü yalnız göstərərək, pantomimlə kim tez tapdı, o xal ona gəlir. Bu oyuna görə 20 xal veriləcək. Diqqət! Bax, bax, sözə bax, sözə bax. Tələsin, mənə vaxt gedir. Sözə baxın. Vaxt getdi! Meymun. Pişik. Pişik. Gəl. Siz çilin. Qaba, gəl. Oxudunuz sözü. Hərəkətləri göstərin. Oxudunuz, getdiniz. Qaç, gəl də gəl. Getdiniz də gedin, nə biz oxumudunuz? Hərəkətlə göstərin. İnək. Zıngırov. Zıngırov, düzdür. İnək. İnək. Oyun. Çetin. Tamış. Öküz. Öküz, düzdür, gəl. Yaşlı, nənə, baba. Qoca. Qoca, düzdür. Qoca çapdım ilə bir səhər. Yumurta. Yumurta, bu tərəfdir. Gedin, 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 gedin. Aşıq. Yox, burada göstərmək olmaz, qanunu pozmayın. Yanına getməmiş, göstərmək. Qayıtlıq da, yox, olmaz. Siz burada niyə göstərək? Bayaq da getsiz göstərə saymayacaqdır. Sadəcə olar çapla. Burada göstərə getmirik. Ora çatdığımızda göstəririk. Sizsiz, o bizlər. Gəl, Nigar. Getdi, sən, sizsiz. Orada göstər. Yox, yox, olmaz, Nigar. Olmaz. Qayıt salaq. Çatdım sonra, çatdım. Gəl, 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 abi, gəl. Orada göstərmək, xaricim, ora çatdım sonra göstərin. Gəlin, sizsiniz. Sizsiniz, qaydaları pozmayaq. Getdi, orada çatdım sonra göstərin. Okula, yuxa. Dolma. Dolma. Düşbərə. Düşbərə, düzdür. As, inək. Tük. Nələk. Vaxt tamamdır. Vaxt tamamdır, təşəkkürlər. Vaxt tamamdırdan sonra dediniz.
Hə, lələk. Yox, yox, qəbul edə bilmərik. Vaxt tamamdırdan kəlmə seçdiyini sonra deyib. Necə qəbul edib? Əyləşək xahiş edirik. Təşəkkürlərimizi bildiririk. Üç söz siz tapmışsınız, alqışlayırıq. Üç sözdə siz tapmışsınız, alqışlayırıq. Hər komandaya 10 xal veriləcək. 20 xal bölürük. 10 xal sizə. Sizdə 20 xal. Və 3 söz varsa, o da 3 söz, 6 söz. 6 top. 20 xal, 6 top. Sizdə isə 15 idi, o da 10 xal. Elədir 25 xal, 7 söz vardı, 3, 10 söz. Yadda saxlayın, 25 xal, 10 söz. Siz yenə də irəlidəsiniz, almışlayırıq. Bəli, sizsə geri qalırsınız. Bəli, oyunumuz davam edir və bu məqamda komanda bizdən time-out istəyir. Time-out isə bizdə mahnı olacaq. Nigar deyir ki, mən bir dənə mahnı oxuyacaq, ondan sonra bizim şahillərimiz... Gücə gələcəklər, caynaqlarını və dimdiyini itiliyib cumacaqlar qartal üzərində. Görək. Bəli, basketbol oyunu məktəb vaxtı keçdiyimiz dərslərdən biridir. Bilmirəm, məktəb vaxtı basketbol oynamışsa yoxsa yox? Yəqin ki, oynamışsa. Bəli, mən də basketbolu çox sevirdim. Deməli, əsas nə işə baxırdım? Qırağa gedən topları mən gətirirdim. Yəni, çox... Mən də elə... Bəli, əsas iş oydu. Çünki top axtaranda sən topu tapıb gətirirsən. Tapmasan, kim oynaya bilər? Heç kim, mümkün deyil. Beləliklə, indi komanda oynayacaq. Ayrı-ayrılıqda sizlə başlayacaq. Bu oyuna görə biz neçə xal verək sizə? Yenə də 20 xal verəcəyik. Bəli, bayaq 20 xalı böldüyümüzə görə yenə 20 xal veririk. Sırayla dayanırıq. Hərəmiz öz növbəmizdə topu atırıq. Bütün toplar bitdikdən sonra səbətdə. Gedirik topları taşıyıb yığırıq. Əgər vaxtımız qalsa, davam edirik. Topu atdıqdan sonra sol tərəfə çıxaq ki, o birisi oyuncu rahat gəlsin. Bunu dəfələrlə deyirik, amma yenə də xeyri olmur. Topu atan adam belə dönür. Topu atanda birbaşa arxada dayanır, üstə dönür. Ona görə dönmək lazımdır. Topu atdıq ora, döndük bu tərəfdən. Tamam mı? Tamam.
Baş sponsorumuz Grand House Baku Mebel mağazasına dərin təşəkkürlərimizi bildiririk və oradan olan məlumatları həmən diqqətinizə çatdırıram. Türkiyənin klasik, avantgard və luxury tərz mebellərini Azərbaycana gətirdilər. Tək şəxsiyyət vəsiqəsi ilə 36 aylıq kreditlə istədiyiniz mebeli ala bilərsiniz. Məhsulları onlayn kreditlə də sifariş verə bilərsiniz. Mağaza çatdırmanı və quraşdırmanı sizə hədiyə edəcək. Təşəkkürlərimizi bildiririk, dəyərli baş sponsorumuz Grand House Baku mebel mağazası. Süpersiz. Baku Electronics deyir ki, Ramazanda möcüzə var. 30 aprelədək Baku Electronics-ə gedərək xüsusi Ramazan təkliflərindən yararlana bilərsiniz. Belə ki, bütün məşət texnikası, TV və kondisionerlər komissiyasız, ilkin ödənişsiz, faizsiz, 18 ay hissəli ödəniş də sizə təqdim olunur. Smart saat və aksesuarlar ilkin ödənişsiz, faizsiz, 18 ay hissəli ödənişdə. Notebook, transport ilkin ödənişsiz, faizsiz, 15 ay hissəli ödənişdə. Ətraflı məlumat üçün 143-ə zəng edirik və ya baku-elektronik.az saytına daxil olmağınız kifayətdir. Ramazan bayramınız mübarək olsun. Grand House Mebel mağazasının baş sponsorluğu və Baku Electronics-in sponsorluğu ilə axşamın oyunu reklamlardan sonra davam edəcək. Baş sponsorumuz Grand House Baku Mebel mağazasına dərin təşəkkürlərimizi bildiririk və oradan olan məlumatları həmən diqqətinizə çatdırıram. Türkiyənin klasik, avantgard və luxury tərz mebellərini Azərbaycana gətirdilər. Tək şəxsiyyət vəsiqəsi ilə 36 aylıq kreditlə istədiyiniz mebeli ala bilərsiniz. Məhsulları onlayn kreditlə də sifariş verə bilərsiniz. Mağaza çatdırmanı və quraşdırmanı sizə hədiyə edəcək. Təşəkkürlərimizi bildiririk, dəyərli baş sponsorumuz Grand House Baku Mebel mağazası. Süpersiz. Baku Electronics deyir ki, Ramazanda möcüzə var. 30 aprelədək Baku Electronics-ə gedərək xüsusi Ramazan təkliflərindən yararlana bilərsiniz. Smartphone, planşet və bütün Apple məhsulları ilkin ödənişsiz, faizsiz 12 ay hissəli ödənişlə. Mebel və ev əşyaları ilkin ödənişsiz, faizsiz, komissiyasız 24 ay hissəli ödənişlə. Nəqd alışda isə 50% ədək indirim sizi gözləyir. Ətraflı məlumat üçün 143-ə zəng edirik və ya baku-elektronik.az saytına daxil olmağınız kifayətdir. Ramazan bayramınız mübarək olsun. Grand House Mebel mağazasının baş sponsorluğu və Baku Electronics-in sponsorluğu ilə axşamın oyunu reklamlardan sonra davam edir. Diqqət! 90 saniyə vaxtınız var. Mən də burada dayanacağım. Hazırıq. Elə isə əsas topun sayıdır. 90 saniyə vaxt getdi. Stopdan sonra düşdü. Əyləşək, stopdan sonra düşdü. Başladıq.
Təşəkkürlər, super. Deyilər ki, siz bu halda qazana bildiniz. Sizin 45 halınız oldu. İki dənə də top var. 12 top da oldu hesabınızda yazıldı. 45 hal, 12 top. Təşəkkürlər, DJ Fərmin Musa. İndi isə, dəyərli dostlarımız, ən çox da bu hal sizə lazımdır. Neçə hal verəcək rejissor müəllim? 25 hal. Bu, heç kimə verilməyən bir xaldır. Amma onlara parsalar batdıq, biabır olduq. 25 xalı qazanmaq lazımdır. 25 xal və burada tapılan mahnıların sayına görə də top sayı əldə edəcəyik. Deməli, nədir məsələ? Növbə itibarilə oynayacaq. Kim-kimlə yarışmaq istəyir, seçin. Mahnı yarışmasıdır. Mahnı tez-tez şəkildə səslənir. Tezləşdirilmiş şəkildə səslənir. Biz bilirik ki, hansı mahnıdır. Düyməni basırıq. Deyirik ki, bu, bağa girdim üzümə mahnısıdır, məsəl üçün. Mahnını kim oxuyub? Mahnının bəstəkarı kimdir, mahnının sözləri kimindir, bu bizi maraqlandırmır. Əgər mahnının adını bilmiriksə, məsələn, mahnını tanıdım, bilirəm hansı mahnı, amma mahnının adını bilmirəm. Mahnının adını bilmirəmsə, mahnıdan nəsə bir söz oxumaq lazımdır ki, bu bizsiz hansı mahnıdır? Küçələrə, susə, məsələn, mahnının adını bilmirik, mahnının sözləri bilirik. Kim kimlə yarışmaq istəyir? Siz xanımla yarışmaq istəyir, Nigar xanım xanımla yarışır. Mən də görüşənim. Çox gözəl, elə isə hər kəs öz rəqibini seçdi. Gəl, Nigar. Gəlin, xahiş edirəm sizdə. Birinci mahnı səslənsin. Dum tək tək. Dum tək tək. Dum tək təkdirsə verək tək tək. Əgər odursa. Bravo, əyləşdik, əyləşdik, dum tək tək, bir xalınız var, yadda saxlayın xalınızı, indi gəlin xahiş edirəm. Onun üstünə vurursan, söz yanır. Möhkəm yox, yüngül var ya, düyməni belə yüngül var ya, basırıq və sınav yanır. Diqqət, mahnı səslənsin görək. Buyurun. Dünya sənin, dünya mənim, dünya heç kimin. Dünya sənin, dünya mənim, dünya heç kimin. Doğrudur cavab, mahnını səsləndirək. Təşəkkürlər, hesab bir-birdir. İndi isə daha güclü rəqiblər deyəsən qarşı-qarşıya gəlir. Diqqətli oluruq, mahnı səslənsin. Bilmədi heç birimiz. Var mı bir versiya? Valla söndürdün, aşkımı öldürdün, belə bir şeylər mi? Dünya, dünya. Bilmədi yəni, bax, düymələr basılmamışdı. Ona görə benim mahnını görək, nə mahnısıydı bu? Zərrə qədər kədalətin yox, dərbədər dünya. Çox könüllər yaxdın, yandırdın, necə iş... Niyam Səlamidir. Bəli, eşitməmişsin, çünki bunu çox oxumuyub. Çox sağ olun. Əyləşirik. Niyam Səlaminin mahnısıdır. Eşitməmiş olduğunuz mahnıydı, eşitdiniz. Diqqət, hesab bir-birdir. Təşəkkürlər, buyurun. Oldun. Həyata beni sevdiyin üçün oldun. Həyatım? Oldun kəlməsi var. Sonra oldun bir kəlməli olmaq, oldun. Orada mütləq olmalıdır, oldun. Sevdiyim üçün oldun ola bilər. Sevdiyim üçün oldun. Çünki bir cümlə deyək ki, oldun kəlməsi var orada. Bir dənə ona şeydir, oldun. Hə, oldun. 5 dəqiqə qulağısın, oldun kəlməsini çıxarmışam orada. Oldun. Oldun, bir cümlə şəkildə deyək. Oldun, sevgimin nəyi? Sevdiyin üçün oldun ola bilər. Sevdiyin üçün oldun. Oldun. Ver görək. Həyatımın nəyi oldun? Sevinci. Nədir sözü? Həyatım nəyi? Sevinci. Sevinci oldun. Həyatımın sevinci oldun.
səhv etmirəmsə elə bir şeydir. Bəli. Biz də sevdiyim üçün sevindik, oldu. Yəni, oxşar bir şey tapdıq oradan. Siz də tapsa, sizi deyəcəkdik. Qəbul elədik, qəbul elədik. Həyatımın sevinci məndir, hə. Diqqət, hesab neçədir? 2-1. 2-1-in tapıblar. Bəli, bəli, 2-1. Diqqətli olun, mahnı. Saçlarını yol gətir. Saçlarını yol gətir. Ver görək. Bəli. Təşəkkürlər. Çox sağ ol, minnətdarıq. 2-2 hesab bərabərləşdi. İndi isə görək 3-2 kimin xeyrində olacaq. Diqqətli oluruq. Mahnı səslənsin. Buyur. Davud Güloğlu yalan mı? İstəsəz oxuya da bilərəm. Verin mahnını, görək o durumu. Hava qara bulutlu, yenə yağmur yağıyor. Yenə yağmur yağıyor, nənə. Bəli. Hava qara bulutlu, yenə yağmur yağıyor. Beləylə 3-2. Buyurun görək, Nigar. 3-2-di hesab. Çox tez verirlər ya adam. Adam uzandı ilə gəlir ki, nəsə ona qarşı düz hərəkət eləmirlər. Ver mahnı. O yanıb, yanıb. Nigar, əsəbləşmə, yanıb. Yanıb, Nigar. Yəni, narahat olma, qızım, yanıb. Çıpırsan, ayağı ilə satın. Buyur. Bax, odur. Все без тебя не так. Все без тебя не так. Комедия. Комета. Комета, ha, mənim komediya olmadan. Комета. Ha, komedia qurubdu. Nədir? Mahnı adı. Bəli, kometa. Təşəkkürlər. Təşəkkürlər. Hesab neçə oldu? 3-3. Hələ sonuncu deyil, eləmi? Hələ sonuncu siz... Hə, sonra siz olacaqsınız yəqin. Hazırıq, 3-3. Mahnı. Mən kədərə könül verdim. Mən kədərə könül verdim. Mahnını bilmədim hansı da. Kim oxuyurdu mahnını? Mən kədərə könül verdim. Namiq deyildi mi? Namiq Qaraçuxurlu. Bəli. Ver mahnını görək. Mən kədərə könül verdim. Yürəyimdən keçən kirpikləri görək, mən kədərə könül verdim. Təşəkkürlər, mən kədərə könül verdim. Var sözü. 4-3 oldu. Davam edirik. Rica edirəm, davam edirik. Bəli, 5-3 olsa daha yaxşı olar. Görək, nəyini edirik. Diqqət! Mahnı! Verin görək. Verin görək mahnı. Mahnını verən kimdir? Məzələnir deyəsən bizinə. Doğrudan, başqa mahnı yoxdur. Bir əvəz edin. Yox, bütün popülər mahnıları versək, hamı onu mən hətta mən bilirəm. Bizə düşdü elə bu. Neyini etəkdir? Bir dəfə ortada da popülər olmayan, biraz az eşidən mahnı olmalıdır ki, bir yarışma maraqlı olsun. Əyləşək xahiş edirəm. Hesab 4-3-dür, dəyişmir. Gəl, Nigar. Bu, sondur. Ver! Birinci, Nigar. Bəli. Bu dünya bir... Nigar bir. Aha, deyə, sakin, sakin! Buyur. Bu dünya kəlməsi vardı orada. Bu dünya kəlməsi. Bu dünya senin mi, benim mi kimi şeylər var orada. Aha. Bu dünya sənin. Dünya sənin, dünya mənim, bu bayaq vermişdik orada biz, iki dəvə, bəli, iki dəvə verə bilmərik. Bu dünya sözü var orada. Dünya sənin... Danışmıyor, dünya sənin deyil. Sana mı? Yox. Yaxşı, kim, yaxşı, kim, sakit. Yox, müğənnini tanımıram. Müğənnini tanımadın kim oxuyur? Yox, adını dəyib. Bilmədiniz. Dedim.
Bax, baxın, mahnını bir də verəcək. Diqqətli olun. Eyni mahnını bir də səsləndirəcək. Yerdən heç kim danışmır. Eyni mahnını qulaq asırıq və siz qərar verəcəksiniz. Kim birinci düyməni bastı, o da cavab verəcək. Eyni mahnını səsləndiririk, yerdəkilər sakit durur. Verin. Kim idi birinci? Kim bastı birinci? Siz tərəf. Buyur, sakit. Xahiş edirəm, nə olar deməyin. Yola düşsən bu dünya. İnanmıram, o deyil. Sizin alqışlamanız ona istiqamət verir. Niyə başa? Yox, yox, olmaz. Yox, yox, xalq. Buyurun, cavab. Cavab. Alqışlayırsa ona istiqamət verirsən ki, sən düz yoldasan. Olmaz axı. Deyirəm, sakit oynamırıq. Bir də başqa şey bilmədik. Verin mahnını görək, hansı mahnıydı. Niyə istiqamət? Səndən sonra dünya bomboş qaldı gəl. Dünya sözü deyil. Yox, dünya bomboş desəydiniz. Bir də gəl desəydiniz. Tacir deyil, oxuyan. Tacir, bizim tacir də oxuyan. Yolun düşsə bu dünyaya bir də gəl mahnısıydı. Heç birinə verilmir. Əyləşirik, xahiş edirəm. Alqışlar xahiş edirik. Belə sizin hesabınız dəyişdi. 45 xal, 10 top sizdədir. 45 xal, 12 top sizdədir. Verilişimiz sonunda oyunumuz bərabər xalla bitsə, top sayına görə qalib ola bilərlər. Bunu nəzərdən qaçırmayın. Təşəkkürlər! Təşəkkürlər, DJ Pərvin Musa. İndi sizlə başlayacaq. Bu, vacib oyundur. Vacib xallardır. Yenə də sırayla dayanacaq, bir-birimizin arxasında dayanacaq. Oxu atan insan sol tərəfə yönəlsin. Bu, vacib amillərdən biridir. Oxu atdığımız zaman sizə vacib olan nədir? Siz çalışmalısınız ki, yaşıl şarları partladasınız. Qırmızılara, yəni bu çəhrayı şarlara toxunmaq olmaz. Əgər çəhrayı şar partlayırsa, partlayan o çəhrayı şardan yaşılı çıxırıb. Və yaxud da sizin hər ikinizə deyirəm komandaya. İstəyirsiniz əksini eləyək. Çox sayda olan şarları partladaq, az sayda olan şarlara dəyməyək. Hansı istəyirsiniz? Çoxu partladaq məncə. Mən də elə keçim. Xanımlar həmişə daha asan yolu seçirlər. Biz kişilərik, yalandan qəliz yolu seçir, sonra sonda xanımların dediyi yola gəlirik. Deməli belə, çox sayda şarlarımız var. 1, 2, 3, 4, 1, 2, 3, 4, 5, 20 ədəddir. Az sayda şarımızsa 12 ədəddir. Biz çox sayda olan şarları partladırıq. Az sayda olan şarlardan hansısa partladısa, digərlərdən çıxırıq. Doğru olanlardan çıxacaq. Aydındır mı? Hörmətli rejissor, nə qədər xal verəcəyik? 30 xal! Altı, yetti, sekiz, dokuz, on, on bir, on iki, on üç.
20-dən 13 çıxanda 7 çəhrayı şar var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 yaşıl şarlardan heç birini partlatmayıblar. Deməli, 7 dənə şarı partladıblar yaşıl şarlara toxunmadan. Bravo. Beləliklə, bax, getdi. Dokuz dənə yaşıl. Bravo! Hətta stopdan qabaq olsaydı da belə yenə də olurdu. Bəli. Beləliklə 9 top bu oyunda qazandınız, 9 xal. Və 30 halda qazandınız. 45 o da 30, 75 xal. Sizdədir. 45 xal sizdə qaldı. Bəli, bəylər, bugünkü oyunumuzda qalib komanda Şahinlər komandası oldu. Onlar ümumi hesabda 75-45, bəli, fərqi ilə, yəni xal sizdə 45 olardı, 75 sizdə oldu. Qalib gəldi. Mən sizi təbrik edirəm, sizə uğurlar diləyirəm. Təşəkkür. Sizə uğurlar diləyirəm. Bu bir oyun idi, oynadın sadəcə dincəlmək üçün, əylənmək üçün. Baxın, tamaşaçı zəngi var studiyamıza. Maraqlıdır, çox qəribədir. İlk dəfədir tamaşaçı zəngi var. Bəli. Baxırsınız, əccə verirsiniz. Bu elə harasıdır. Daha yaxşı veriş. Bəli, bəli. Gələn həftə görüşmək ümidilə. İndi diqqətlə baxın, hal-hazırda Habil qardaşım ifa edəcək. Ondan sonra da biz sizə sağlaşacaq. Gələn həftəyə qədər. Öpürəm.